Her daşında bir sir yatan Gdansk'a seferimiz devam edir. Westerplatte'de arkeoloji kazıntılar gedir. Rahip Azeri bu dəfə sizi müharibəllərinə aparacaq. Müharibə bitib, amma onun nəticələri bu gündə həm suallar, həm də maraq doğurur. Polşada ikinci vətən müharibəsinin izləri və heç yerdə görmədiyiniz faktlar. Tarixi hadisələrlə zəngin olan Gdansk'da bizə sirdaş olmağa davam edin. Sirdaş, bugün, gecə saat 12-də, Xəzərdə.